Azərbaycanın antiterror tədbirləri 24 saatdan az vaxt ərzində tam mənada bütün məqsədlərinə çataraq uğur qazandı. Antiterror tədbirlərində Azərbaycan silahlı qüvvələri yüksək peşəkarlığını və qarşıya qoyulmuş vəzifələri tam həll etmək bacarığını nümayiş etdirdi. Axaras xəbər verir ki, bunu Rusiyalı hərbi politoloq, Milli Müdafiə Jurnalının baş redaktoru İqor Karoçenko deyib. Söhbət siyasi aspektdən gedirsə, o zaman istər erməni lobbiçilərinin, istərsə də Azərbaycan əleyhdarlarının Bakıya iri miqyaslı hərbi siyasi təzyiq göstərməsinin qarşısını almaqda yenə də zaman faktoru əsas rol oynadı. Çünki antiterror əməliyyatının ilk günündə bütün əsas məsələlər həll edildi. Nəticədə hərbi uğurlar Bakıya qarşı geniş miqyaslı təzyiq kampaniyası üçün bütün mümkün siyasi hazırlıqları dəyərdən saldı və bu kimi cəhdlər mənasını itirdi. Bu hallar Bakının son dərəcə uğurlu əməliyyatından xəbər verir deyə o bildirib. Karoçenko qeyd edib ki, antiterror tədbirlərinin uğurunda bir neçə amil rol oynadı. Stat. Birincisi, Azərbaycan silahlı qüvvələri separatçıları nəzarət etdiyi ərazidə baş verənlərdən çox yaxşı xəbərdar idi. İkincisi, hərbi hədəflərin və obyektlərin cərrahi yolla məhv edilməsi üçün dəqiq silahlardan maksimum istifadə edildi. Üçüncüsü, təlim keçmiş xüsusi təyinatlar irəliləyərək əməliyyata lazımı dəstəyi təmin edə bildilər. Dördüncüsü, bütün hadisələr ildırım sürəti ilə inkişaf etdiyi üçün qərbin güc mərkəzlərindən separatçılara siyasi dəstək mümkün olmadı. Bu əməliyyatın vaxtı və yerinin vəziyyətin aydın təhlili əsasında seçildiyini deməyə əsas verir. Hesab edirəm ki, yaxın günlərdə erməni silahlı birləşmələri Azərbaycanın Qarabağ iqtisadi rayonunun ərazisini tam tərk edəcəklər. Buna paralel olaraq, separatçıların qanunsuz silahlı birləşmələri artıq tərk silah edilir və bu proses davam edir. Statın sonu.